Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Erdoğan dünya 5'dən böyükdür cümləsini böyük ihtimalla BMT'nin bir neçə gündən sonra başlanan sessiyasında da təkrarlayacaq. Bunu politolog Elxan Şahinoğlu deyib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın bu günlərdə daha ədalətli bir dünya mümkündür kitabının təqdimatı keçirilib. Kitabın əsas qayəsini Erdoğanın illərdir səsləndirdiyi dünya 5'dən böyükdür tezisi təşkil edir. Erdoğan dünya məsələlərinin yalnız BMT Təhlükəsi Şurasının 5 daimi üzvü tərəfindən müzakirəsinin və qərarların bu əsasda qəbul edilməsinin əleyhinədir. Erdoğan kitabında ədalətsizliyi, qaçqın böhranı, beynəlxalq terrorizm və İslam əleyhdarlığına toxunaraq BMT-nin hökumət, funksionallıq, fəaliyyət, əhatə edicilik, təmsil və idarə problemlərinə diqqət çəkib. Bu qurumda geniş islahata ehtiyac duyulduğunu bildirib. Erdoğanın kitabda xatırlatdığı əsas tezislər bunlardır. Uşaqların öldüyü və öldürüldüyü bir dünyada heç kim günahsız deyil. Bugün dünya üzrə ən çox ehtiyac duyulan mövzuların başında ədalət gəlir. Qlobal ədaləti təsis etmək öhdəliyini götürən təşkilatlar çox təəssüf ki, böyük bir ətalət içindədir. Mərhəmətini itirmiş bir zəmanədə bizə ədalətin nümayəndəsi, vicdanların səsi olma məsuliyyəti düşür. Gücünün haqlı olduğu deyil, haqlının güclü olduğu bir sistem yaradana qədər dünya 5'dən böyükdür deməyə davam edəcəyik. Keçmişin ehtiyaclarına görə qurulmuş təşkilatlarla bugünün məsələləri həll edilmir, əksinə onlar daha da yeni problemlər çıxarır. Bizim anlayışımıza görə dünyanın nizamını, qurtuluşunu və xoşbəxtliyini yalnız ədalət təmin edir. Daha ədalətli bir dünya üçün ümid və güvən verən bir qlobal nizama ehtiyac vardır. Erdoğanın dünya 5'dən böyükdür cümləsi əsasında Türkiyədə eyni adlı dərnəkdə fəaliyyət göstərir. Dərnək Erdoğanın tezislərini yerli və xarici auditoriyalara çatdırır. Dərnəyin əlavə tezisi budur. Biz 1,7 milyard müsəlmanın təmsil edilmədiyi ədalətsizlik rejimə qarşı çıxırıq, deyə politoloq vurğulayıb. Politoloqun fikrincə həqiqətən BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü ABŞ, Rusiya, Böyük Britaniya, Çin və Fransa bir çox hallarda problemlərin həllini sürətləndirməkdə acizdirlər. Bir sıra hallarda isə bir-birlərinə mane olurlar. Rəcəb Tayyip Erdoğan dünya 5'dən böyükdür cümləsini böyük ehtimalla BMT'nin bir neçə gündən sonra başlanan sessiyasında da təkrarlayacaq. Onun təklifi 5 daimi üzvün xoşuna gəlməsə də, Təhlükəsizlik Şurasının daimi üzvü olmaq istəyən Yaponiya, Hindistan və Almaniya kimi ölkələrin maraqlarına cavab verir. Məsələn, Yaponiya və Hindistan Çinin regional siyasətindən narazıdırlar. İl yarım əvvəl Çin-Hindistan sərhədində toqquşmalar qeydə alındı, itkilər oldu. Çin Təhlükəsizlik Şurasının daimi üzvü və veto hüququna malik olduğuna görə Hindistanın etirazının BMT-də müzakirə mümkün deyildi. İlxan Şahinoğlu Azərbaycanın da Türkiyə dəstəyi artıra biləcəyini vurğulayıb. Türkiyənin strateji mütəfiqi Azərbaycan Qoşulmayanlar Hərəkatının ansambliyasından sonra ikinci ən böyük siyasi sədri kimi dünya 5'dən böyükdür tezisini irəli sürən Ankara'ya dəstəyini artıra bilər. Bu, Azərbaycanın təhlükəsizlik maraqlarına da cavab verir. Məsələ burasındadır ki, BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvündən 3-ü ABŞ, Rusiya və Fransa həm də ATƏT-in Minsk qrupunun həmsədridir və onlar Qarabağla bağlı status mövzusunu dirçətməyə çalışırlar. Bu isə Azərbaycanın maraqlarına ziddir. Ona görə də Azərbaycan Qoşulmayanlar Hərəkatının sədri və Türkiyənin mütəfiqi kimi Ankaranın dünya 5'dən böyükdür siyasətinə dəstək verməklə həm sədrlər Minsk qrupunu inhisara almaq siyasətinə etiraz etmiş olacaq. Dünya 5'dən böyükdürsə, Minsk qrupu da 3'dən böyükdür.